İntensiv bağçılıqla sitrus meyvəçiliyinin inkişaf etdirmək məqsədilə Aqrar Subsidiya Şurası 2021-ci ildə salınacaq limon bağlarına hektara 11 min manat, portağal narinci bağlarına hektara 9 min manat bir dəfəlik əkin subsidiyası verilməsini qərar alıb. Bu məbləğlər damcı suvarma ilə suvarılan və hektara 650 tinqdən az tinq düşməyən yeni intensiv bağların salınması üçün xərcləri qismən kompensasiya etmək məqsədilə ayrılacaq. Dövlət tərəfindən bizə subsidiyalar verilib və köməkliyi çox olub bizə. Yeni verilən subsidiyaları da biz öyrənmişik və gələcəkdə bağlarımızın artırılmasına böyük köməkliyi olacaq. Dövlət tərəfindən biz fermerlərə gözəl təşəbbüsdür. Bu meyvələrin, sahələrin artırılmasına böyük köməkliyi olacaq dövlət tərəfindən bizə. Bu günə qədər dövlət tərəfindən subsidiya almamışıq, yəni müraciət eləməmişik. Amma bu gün Kənd Təsərrüfatı Nazirliyinin nümayəndələri tərəfindən məlumatlandırıldıq və fikrimiz artıq odur ki, növbəti ildə subsidiya dövlət müraciət sənədlərimizi qaydaya salıb müraciət edib subsidiyanı almaq fikrimiz var və həmin subsidiyanı alandan sonra da gördüyünüz bu Miyagava sortunun əkmək istəyirik, yəni o həmin ağaclardan istifadə edib əkərik. Çünki onun effekti daha yüksəkdir. Və gələcəkdə də planlarımız çoxdur. Yəni ki, tinglərin sayını artırmaq və meyvəni də xarici bazarlara, yerli bazar və xarici bazarlara çıxarmaq fikrimiz var. Daha çox xarici bazarlara çıxarmaq fikrimiz var. Aqrar Kredit və İnkişaf Agentliyinin əməkdaşları Lənkəran Astara bölgəsinin fermerlər arasında bu qərarla bağlı məlumatlandırma işi aparıblar. Fermerlərə bildirilib ki, 2020-ci il üzrə subsidiya məbləğlərində bu meyvələrin intensiv bağçılıqla əkilinə görə ilk 4 ildə hər hektara 800 manat nəzərdə tutulub. 2021-ci ildə əkiləcək yeni bağlara görə isə bir dəfəlik subsidiya məbləği bu məbləğdən 3 dəfə artıqdır. Bu da Azərbaycanın subtropik zonası üçün xas olan bu meyvələri yetişdirərək, həm ixalı əvəzləmək, həm də ixracı artırmaq üçün fermerlərə imkan yaradır. Biz də bununla bağlı olaraq fermerlərlə əyani şəkildə görüşlər keçiririk, onlar arasında bu kimi bilgiləri marifləndiririk və bir növ onlarda stimul yaratmaqdan ibarətdir görüşlərimizin məqsədi. Nəzərdə çatdırım ki, ümumiyyətlə, aqrar subsidiyalar fermerlərimizə Kənd Təsərrüfat Nazirliyinin elektron kənd təsərrüfat informasiya sistemi üzərindən vahid bir şəkildə, mərkəzləşdirilmiş şəkildə verilir və bu subsidiyalar isə Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 27 iyun 759-cu fərmanına əsasən kənd təsərrüfat məhsulları istehsalının subsidiyalaşdırılması qaydasına uyğun olaraq verilir və bu qaydalara uyğun olaraq, yəni ki, bitkiçilik sahəsində bitkilərin regiona görə əkin toxum və məhsul əmsalları, toxum tin kvotaları və əkin ehtiyaclarına görə aqrar subsidiya şurası tərəfindən müəyyən olunur və qərar verilir. Qərar verildikdən sonra isə tariflərə uyğun fermerlərə subsidiyalar təqdim olunur. Və biz düşünürük ki, 2021-ci ildə olan bu subsidiya məbləğləri fermerlərimizin ürəyincədir və regionda sitrus meyvəçiliyinin inkişafına böyük dəstək olacaqdır. Qeyd edək ki, 2020-ci ildən başlayaraq fermerlərə dövlət tərəfindən ödənilən aqrar subsidiyalar vahid sistemdə elektron kənd təsərrüfatı informasiya sistemində mərkəzləşdirilib. Azərbaycan Respublikası Prezidentinin 2019-cu il 27 iyul tarixli 759 nömrəli fərmanı ilə təsdiq edilmiş kənd təsərrüfatı məhsullarının istehsalının subsidiyalaşdırılması qaydasına uyğun olaraq, bitkiçilik sahəsində bitkilər və regionlara görə əkin, məhsul və toxum əmsalları hər il Aqrar Subsidiya Şurası tərəfindən müəyyənləşdirilərək qərar qəbul edilir.